cennet, cennet olsun oğul kebrin nurla, nurla dolsun oğul mekanın cennet, cennet olsun oğul kebrin nurla, nurla dolsun oğul bugün şehidim köçtü evimizden, itti gözümüzden, ama gitmir kalbimizden. Bugün yine vatan ağlayır, sen uyu şehidim, sen uyu mezarda. Mekanın cennet, cennet olsun oğul kebrin olsun oğul, mekanın cennet, cennet olsun oğul kebrin nurla, nurla dolsun oğul. Ana ağlama, kara bağlama, oğlun şehit oldu. Yarım ağlama, yüreği dağlama, kebrin nurla doldu. Ana ağlama, kara bağlama, oğlun şehit oldu. Yarım ağlama, yüreği dağlama, kebrin nurla doldu. Her an intizarda, vatanın oğlusan, vatanın bugün darda. Ananın feryadı duyulur oğlum arda. Sen uyu şehidim, sen uyu mezarda. Mekanın cennet, cennet olsun oğul kebrin nurla, nurla dolsun oğul. Mekanın cennet, cennet olsun oğul kebrin nurla, nurla dolsun oğul. Ana ağlama, kara bağlama, oğlun şehit oldu. Yarım ağlama, yüreği dağlama, kebrin nurla doldu. Ana ağlama, kara bağlama, oğlun şehit oldu. Yarım ağlama, yüreği dağlama, kebrin nurla doldu. Müharibədə şəhidliyinin için üçüncü il dönümüdür. Ona göre de sizin her birinize bir daha öz təşəkkürümü bildirirəm.
tedbirimizi şehitlerimizin hatırasına bir değerli sükutla yad edir. Allah rahmet eylesin. Azerbaycan Respublikası'nın devlet emni. Çok sağ olun diyelim. Böyle bir cümle var. Hamımız söylüyoruz. Büyük şuarlarımız var. Şehitler ölmez. Şehitler ölmez sözü hakikaten de her zaman onların qeyd olunması, her birimizin kalbinde yaşanmasıyla bu cümle ortama gelir. Yani ki hakikaten de onlar unutulmur, onlar her zaman qeyd olunur, her zaman insanlarımızın, vatandaşlarımızın kalbinde yaşayır. Her birinizden de her zaman bunu xahiş edirəm ki, bu cümleni her birimiz öz kalbimizde koruyalım. Şehitler ölmez. Üçüncü gün məclisimizde şehit valideynleri iştirak edir. Demek olar ki, her birini şəxsən tanıyıram, her birini salamlayıram, her birinizin karşınızda baş əyirəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Və elə tədbirimizi də istərdim ki, şəhid atalarının çıxışı ilə başlayaq. Hürmətli tədbir iştirakçıları, her birinizi salamlayıram, her birinizə uzun ömür, can sağlığı arzu edirəm. Bak bu günleri bizim buraya yığışmağımızda məqsədimiz, buraya yığışmağımızın səbəbkarı şəhidimizdir. Onun bugün il dönümüdür, üçüncü il dönümü. O münasibətlə yığışmışıq, şəhidimizə rəhmət, onun valideynlərinə səbr diləyirəm. Onun üçün şərait yaradılar. Çox sağ olun, çox var olun, Allahımızdan razı olsun. Çox özür istəyirəm. Fəzail müəllim özü də şehit atasıdır, mən qeyd elədim. Dünən biz Xəlfəli kəndinin qonağıydıq. Həmin Fəzail kişinin evindəydik. Fəzail kişi mayor Cəfərov şahların atasıdır. Və qeyd elədim ki, çıxışı tamamlayım. Qeyd olundu burada. Əvvəllər mən bir hərbiçi kimi deyirəm. Hərbiçilər üçün bir nömrəli döyüş zamanı göstəriş irəli göstərişiydi. Amma bu 44 günlük müharibədə irəli döyüşü komandirlər vermədi. Ardımca komandasını verdi. Yəni komandirlər özləri öndə getməklə əskərinə bir daha ruh yüksəkliyi verdilər. Həmin komandirlərdən biri də Allah rəhmət eləsin deyirəm, Fəzail müəllimin oğlu Cəfərov Şahlar mayor rütbəsində tabor komandiri kimi döyüşmüşdü və şəhid olub. Allah rəhmət eləsin cəmi şəhidlərimizə. Üçüncü gün hamımızın tanıdığı bir gözəl balamız, eyni zamanda şəhidimizin elə patısı qızı, qıstamam bir neçə kəlmə ilə ümumi müddəaları çatdıracaq, ona görə də sözü verirəm qıstamama. Buyur bala.
İndi isə şəhidimiz haqqında məlumatı dinləyək. Həsənov Həsən Səfəroğlu 3 iyun 1996-cı ildə Sabirabad rayonu Quruzma kəndində anadan olub. 2003-2014-cü illərdə Zahar Əliyev adına Quruzma kənd tam orta məktəbi bitirmiş, 2015-ci ildə isə həqiqi hərbi xidmətə yollanmışdır. Həsən 2016-cı ildə baş verən aprel döyüşlərində də iştirak etmişdir. O, hərbi xidməti başa vurduqdan sonra doğulub boya başa çatdığı kəndə qayıdır və ailə həyatı qurur. 30 ilə yaxın işğal altında olan torpaqlarımızın azadlığı uğrunda başlanan 2-ci Qarabağ müharibəsi zamanı Həsən dayanmadan könüllü olaraq qeydiyyatdan keçir və təlimlərə qoşulur. Müharibənin ilk günlərində ön cəbhədə döyüşür. Kəşfiyyatçı olaraq Həsən Füzulinin, Cəbrayılın, Hadrutun, Suqovşanın Qubadlığı azad olunması uğrunda cəsurluqla döyüşür. 100-dən çox düşmən zərərləşdirib. Neçə düşmən postunun dağıdılmasında və ələ keçirilməsində yaxından iştirak edib. Döyüş yoldaşlarının söylədiklərinə görə Həsən qəhrəmancasına döyüşüb 21 oktyabr Qubadlı ətrafında gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalır. Şəhidimiz Həsən şəhid olduqdan sonra bizə övladını əmanət verdi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Diqqətinizə görə çox sağ olun. Sağ olun. Mən qeyd elədim. Sözü verirəm ixtiyar qardaşa, şəhid atası. Mən şəhid anaların, şəhid ataların kənd cəmaatı, məktəbləri, rayondan rəhbərinə gələn qonaqların hər biri salamlayıram. Çox sağ olsunlar hamısı. Şəhidimizin tədbirində gəldiyinə görə Həsən balamızın. Bugün 20-si oktyabr. Həsən balamız şəhid olub. Bəxtiyarda 21 oktyabr. Bəxtiyarda 21 şəhid olub. Həsən balamız nətər qəhrəmandırsa, biz Səfər əmi də həmin qəhrəmanın qəhrəman atasıdır. Biz Səfər əmi ilə çox yerlərə olduq. Qərargah rəisi Mais Bərxudarovun da qəbrində olduq. O necə Həsən balamızın qəhrəmanlığından, necə cəsurluğundan danışdı, şəxsimizin tanıdığından söylədi, dedi. Allah bütün şəhidlərimizə rəhmətləsin. Şəhid necə qəhrəmansa, mən deyərdim, valideynlər də elə qəhrəmandır. Səfər qardaşım elə Həsənin getdiyi yolu mən gözümlə gördüm ki, getdi. Bizim balalarımızın şəhid olduğu torpaq, biz şəhid atalar üçün müqəddəs. Şəxsən mən şəhid atası olaraq mənim sizin qibləgah təmin torpaqlar. Biz Səfər əmi ilə deputatımız Kamal müəllimlə xahiş edirik. O Aris müəllim də köməklik elədi. Dövlətin xətti ilə biz həmən torpaqları ziyarət etdik. Ziyarət etdik, gördük ki, Həsən balamızın şəhid olduğu yeri şəxsən gördük. 3 dənə dağın arasında. Bir də bizə ağac bitmişdi orada qayanın üstündə. Həmən yerdə şəhadətə qovuşmuşdu Həsən balamız. Oradan da Bəxtiyarın şəhid olduğu yeri ziyarət etdiyi o torpaqları Qubadlının yazı düzü deyilən ərazisi idi. Nətər o şəhidlərimiz o yolu getmişsə, bu yaşda Səfər əmi haradasa bir 7-8 kilometr ilə bu o deyilə də Ağzaqım səhrasıdır. Qumluq səhər yerdi, adamın əyağı biri yarayacaq, batırıb torpağa topuqacaq. Bu Həsən, Səfər qardaşım işsiz ayıdı, yayın işsizsi. Heç dayanmadan mənlə çatan verdim Səfər qardaşıma. Qabağda bir cəsur əskər kimi necə getdiyin, öyle getdiyi de susuz. Öz əlimizdə də yükümüz vardı. Qaydanda da çiğnimizdə də o müqəddəs yerin torpağımız vardı. O yolu necə getdi, necə gəldisə, nətər əskərlərimiz getmişsə, Səfər atamız, qardaşım da o yolu getdi, o yeri ziyarət edirdik. O müqəddəs torpaqları gördük. Gördük hər daşın dibində, hər qarayın, qayanın dibində, qarış-qarış o şəhidlərimizin qanı tökülüb. O balalarımız o torpaqları qarış-qarış öz qanlarına alıblar. O
Farzımız idi, ama o yerleri görmek, gitmek bize nasip oldu. Öz gözümüzle gördük. Sözüm oldu ki, necə Həsən balamız qəhrəman isə bu səfər qardaşım da elə qəhrəmandır. İstəyir tədbirlərdə, istəyir hər yeri getməkdə, öz də cəsur bir şəhid atasıdır. İndi də artıq inşallah torpaqlarımız tam azad olundu. Bizim arzumuz Xankəndi idi. Dövlətimizin başçısı orada bayraq sancıldı. Yine de biz şəxsən mən özüm də Səfər Əmin ilə Kemal müəllimə dövlət təhlükəsizliyə müraciət etdik ki, inşallah biz belə tədbirimizi Xankəndində keçirdik. Çünki bizim balalarımızın qanı yerdə qalmadı. Artıq bütün Qarabağ torpaqları azaddır. Qarış-qarış. Hamısı torpaqlar azad olduğundan əziyyəti itmədi, Allah'a şükür. Çox sevdanın daha gözü yaşlı qoymasın. Allah heç bir atanı evlatsız qoymasın. Amma o da deyim ki, o dəfələrdə Fəzarda deyir. Nağırdakı qonşular, düşmanımız, qonşularımız var. Nağırdakı dövlət dünya durur. Bu müharibələr də qaçılmazdı. Ona görə də güclü ordumuz var. Bizim bu millətin həqiqi də qeyriyyətli oğulları, mərd oğulları çoxdur. Allah bir daha ordumuzu, dövlətimizi, millətimizi qorusun. Allah həmişə şadlı qismətləsin. Həsən balamızın bu gül balasının Allah oyuna gələk, şadlıq eləyək. Allah həmişə elimizə, obamıza şadlı qismətləsin. Səhər əmi, anamız, sağ olun ki, belə bir qəhrəman oğul, Həsən hətta heç evlərinə gəlib görüşməyib, oradan birbaşa döyüşə yollanıb. Belə bir oğuldu Həsən, Allah onun yerində qalanların, valideynin, balasın, canın sağ eləsin. Çox sağ olun Səhər əmi, Allah sizə var eləsin. Siz də çox sağ olun, dinlədiyinizə görə. İcazənizlə sözü Telman müəllimə verir. İlk öncə, hörmətli toplantı iştirakçıları, icazənizlə şəhid analarını, şəhid atalarını, qaziləri, müharibə veteranlarını, kənd ictimaiyyətini və rayon rəhbərliyini salamlayıram. Şəhid ailələri, əlillər və müharibə veteranlarının müdafiəsi ictimai birliyinin üzvləri adından və bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Və biz bir Azərbaycan vətəndaşı olaraq vətənimizin azadlığı, istiqlaliyyəti və suverenliyi, ərazi bütövlüyü, konstitusiya quruluşunun bərpası uğrunda əməyi olan hər bir kəsə, başda Ali Başkomandan Cənab İlham Əliyev olmaqla milli ordumuzun əskər və zabitlərinə, şəhidlərimizə, qazilərimizə, şəhid ailələrinə əbədiyyən borcluyuq. Bir vətəndaş olaraq bu müqəddəs borcu heç vaxt heç kim yadından çıxarmamalıdır. Hörmətli toplantı iştirakçıları, bütün şəhidlərimiz qəhrəmandılar, vətən qəhrəmandılar. Şəhid atası geniş çıxış elədi, artıq Qarabağ Azərbaycandır. Qarabağda böyük quruculuq işləri gedir. Dünən 20-si oktyabr Zəngilanın azad olunması günü idi. Zəngilanın Ağlı kəndində ağıllı kənd tikilir. Yəni elə bir texnologiya ilə, elə bir müasir standartlara uyğun texnologiya ilə tikinti işləri gedir ki, inşallah Allah hamımıza nəsib eləsin, həmin yerləri gedək, ziyarət eləyək. Bu tikintidə Cənab Prezidentimizə MDB ölkələrindən, Mərkəzi Asiya ölkələrindən dəstəklər gəlir. İlk öncə Özbəkistan köməkliyə başladı, Dalıcan Qazaxıstan. Şəhid atası ixtiyar dedi ki, biz evladımızın şəhid olduğu, müqəddəs qanı töküldüyü yeri gedib ziyarət elədik. O müqəddəs yerləri ki, hansı ki bugün şəhid ataları ziyarət edir, onlar əbədi ziyarətgaha çevriləcək inşallah. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, məkanı cənnət olsun, Allah onların valideynlərinə xeyir ömürlər nəsib eləsin. Amin. Sabirabad rayonu üzrə Suvaris müəllimə söz verin, buyur. Əziz şəhid ataları, şəhid anaları, əziz cəmaatımız, mən də hər birinizi salamlayıram. Bu günlər biz şəhidlərimizin əziz xatirəsini böyük hörmət və ehtiramla yad edirik. Biz vətən uğrunda, torpaq uğrunda canından, qanından keçmiş qəhrəman oğullarımızın, şəhidlərimizin ruhu qarşısında baş əyirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Biz şəhidlərimizlə qürur duyuruq və bugün
şəhidlərimiz haqqında danışanda alnı açıq, Bakı başı iç danışa bilirik. Ona görə ki, biz şəhidlərimizin qisasını almışıq, şəhidlərimizin qisasını döyüş meydanında almışıq, qan tökərək almışıq və ölkəmizin ərazi bütövlüyünü bərpa etmişik. Bilirsiniz, biz 1-ci Qarabağ müharibəsində 15 min şəhid vermişik, amma o zaman hakimiyyətdə təmsil olunan siyasilərin səriştəsizliyi, səbatsızlığı uzbatından biz 15 min şəhid versək də biz torpaqlarımızı itirdik. Amma daha sonra, 93-cü ildən sonra 27 il ərzində biz güclü, qüdrətli bir ölkə qurduq və 44 gün ərzində ölkəmizin ərazi bütövlüyünü bərpa etdik, tarixi ədaləti bərpa etdik və xalqımızın ləyaqətini bərpa etdik. Biz bu günə qədər rayon olaraq 273 şəhid vermişik, 226 şəhidi 1-ci Qarabağ müharibəsində vermişik, daha sonra 44 günü vətən müharibəsində 44 şəhid vermişik, 2022-ci ilin sentyabr ayındakı döyüşlərdə bir şəhid vermişik və bu ilin sentyabr ayında da apardığımız lokal antiterror tədbirlərində 2 şəhid vermişik. Bizim rayonumuzun qəhrəman şəhidlərindən biri də Həsənovdur. Həsən haqqında burada məlumat verildi. Amma bir məlumatı bildirim. Bilirsiniz, Həsən hərbi xidmətdə kəşfiyyatçı kimi xidmət aparır. Onlara hər zaman hörmət və ehtiram göstərək, onların qəhrəmanlığını, onların döyüş yolunu, onların vətənpərvərliyi hissini gənc nəslə aşılayaq. Şəhidlərimiz vətən qarşısında öz şərəfli borclarını ən ləyaqətli şəkildə yerinə yetirən oğullarımızdır. Ona görə biz onların ruhu qarşısında baş əyirik və hər birimiz bir ömür qəhrəman oğullarımıza borcluyuq. Allah bizim tüm şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin, Allah Ali Baş Komandanımızı vursun. Bugünkü tədbirimizdə Qarabağ veteranları İctimai Birliyinin Sabirabad üzrə rəhbəri iştirak edir Faiq müəllim, icazənizlə Faiq müəllimə verir. Çox sağ olun, mamunlar. Əziz tədbir iştirakçıları, mən də sizin hər birinizi salamlayıram. Həm öz adımdan, həm rəhbəri elədiyim təşkilatın bütün döyüşçü üzvləri adından və başda təbii ki, şəhid valideynlər olmaqla salamlayıram və hər birinizin qarşısında biz baş əyirik döyüşçü olaraq. Əzizlərim, burada çıxış edənlər çox ətraflı məlumat verirlər. Fəzail əmi də, Varis müəllim, ixtiyar qardaşımız, hamısı belə çox ətraflı danışdı. Demək olar ki, demək istədiklərimin çoxunu dedilər. Əlbəttə, mən bir məqama toxunum ki, hər ikisi söhbət edəndə dedilər ki, məsələn, 1-ci Qarabağ vaxtı bizim itkilərimiz olub, qəhrəmanlarımız olub, bəli. Siyasi cəhətdən o vaxt rəhbəri edən insanların səriştəsizliyi olub, bəli. Bunlar hamısı doğrudur, amma bir məqamda var ki, onu hamı bilir, yaşlı nəsil xüsusilə bilir ki, o vaxt həqiqətən də hərbi cəhətdən çox zəif idi. Və onlar deyə bilərlər, bugün burada bizim 1-ci Qarabağ veteranlarımız da iştirak edir, elə bizim bir şəhid atamız Bilal qardaşımız həm də 1-ci Qarabağ döyüşçüsüdür, siz, yəni o da mənə sözümə şahid edə bilər. Bəyalı atamız 1-ci Qarabağ şəhidimizin Sarvanın atası da burada iştirak edir, o da təsdiq edə bilər. Yəni bu günləri həqiqətən o şeyləri nəzərə almaq lazım ki, çox zəif idi. Biz bir tankla hücuma gedəndə Bilal qardaşım daha təsdiq edə bilər, biz sevinirdik. Hansı ki, düşmən ən hücum keçirdi və çox texnikalı ilə. Ona görə biz məğlub olduq deməzdi, elə bu qəhrəman 1-ci Qarabağ döyüşçülərinin qəhrəmanlığı sayəsində biz onların arzusunu ürəyində qoyduq və ulu öndərimiz Heydər Əliyev hakimiyyətə gələndən sonra mən bunu çox demişəm. Demək olar ki, hər 3-4 tədbirdən bir söyləyirəm. Yenə də 1-ci Qarabağ döyüşçüləri buna şahiddir. Biz də o vaxt döyüşdə olmuşuq, canlı şahidiyik. Torpaqlarımız az bir müddətdə, yəni ordu formalaşdı, ayrı batalyonlar, Rasvarmirovka deyirlər, olundu, briqada şəklində hərbi hissələr formasına düşdü və doğrudan da vahid komandanlıq altında əmirlər verilirdi, göstərişlər və planlar dizilirdi. Və onunla nəticəsində gördünüz ki, bir gündə neçə kənd azad olundu, Horadiz əməliyyatı hamımızın yadındadır.
bugün de televizyonda gösterirler. Ve düşman gördüşü artık yerin yiyası gelip, ondan sonra yine büyük kardeşlerin hesabına, necə ki büyük kardeşlerin hesabına bizim torpaqlarımızı zəbt eləmişdiler. Büyük kardeşlerin hesabına ateşkəsə nail oldular. Tabii ki ondan sonra biz ateşkəsdən Ulu Öndərin vaxtında ve sonradan da Cənab Prezidentimizin dövründə bu ateşkəs dövründə çox səmərəli istifadə elədik və 20-ci ilin müharibəsində də bunu hər bir kəs gördü, hər bir Azərbaycan vətəndaşı gördü ki, ordumuz necə də qüdrətlidir. Bəli, mən o şəhidlərimizin, istər Həsən balamız olsun, istər digər şəhidlərimiz olsun, onların qəhrəmanlığını dedilər, harada necə olub, bütün şəhidlərimizin qəhrəmanlığından danışıb, yəni vaxtınızı almaq istəmirəm. Həqiqətən də bizim xalqımız ümumiyyətlə qəhrəmandılar. Fərqi yoxdur hansı dövrdə olur olsun. Ona görə də biz millətimizin bu yaxınlarda tədbirlərin birində dedi şəhid atamız. Dedi ki, bizim millətimiz çox deyəsən Hacı Əlbaxşı idi. Dedi ki, çox belə qiymətli bir millətimiz var, onun qədrini bilmək lazımdır. Bəli, həmən millətin içindən çıxırba bu qəhrəmanlar. Ona görə də bir-birimizin qədrini bilməliyik, bir-birimizlə mehriban olmalıyıq, bir-birimizlə qardaş olmalıyıq. Xüsusilə də bu müharibi ilə bağlı olan insanlar bir-birinə qardaş olmalıdır, bacı olmalıdırlar. Hər birinizə təşəkkür edirəm, vaxtınızı almaq istəmirəm. Gələn ayaqlarınız var olsun, Allah cəmi şəhidlərimizə rəhmət eləsin, sizlərə də can sağlığı arzulayan əziz şəhidlərimiz. Şurasının sədri Eyvaz müəllim, iştirakçı deyil, icazənizlə söyləmə verir. Hörmətli şəhid valideynləri, kənd cəmaati, mən də sizin hamınızı büyük bir tədbirdə salamlayıram. Şəhidlər haqqında o qədər yaxşı sözlər, o qədər dəyərli sözlər deyildi ki, artıq bizə söz qalmadı ki, biz deyək. Mən bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm, onların valideynlər burada əyləşir, onlara da səbir diləyirəm. Səfər qardaşımız da əziyyət çəkib, onun oğlunun hikayətlərindən çox yaxşı burada çıxışlar olundu. Həqiqətən, Həsən balamız çox igid oğlan olub. Bugünləri şəhid valideynlər şücayət göstərib. Bilin ki, sizin başınız həməşə ucadır. Sizin başınız həməşə uca olacaq. Siz nəinki öz başınızı ucaqdır o şəhidlərimiz. Bütün Azərbaycan xalqının başını ucaqdır. Biz artıq başı dik gəzirik. Biz başı aşağı gəzmirik. Səfər qardaş. Allah sənə ömür versin, ailə ilə bir yerdə. Gün o gün olsun ki, o Həsən balamızın qalan, o özündən yadigar qalan evladının toyunu eləyəsən. Bu cəmaat hamısı orada iştirak eləsin. Və şəhidlərimiz məzarda rahat yata bilərlər. Ona görə ki, torpaqlarımız azad olundu. Ona görə ki, bizə güllə attıran, göstəriş verən, bu şəhidləri güllə qabağına verən adamlar bu günləri bizim təcridxanalarda can verirlər. Ona görə bizim başımız yuxarı olmalıdır, qürurlu olmalıyıq və Cənab Ali Başkomandanın ətrafında birləşməliyik. Gördünüz, Füzulidə qardaşlar dedi, Cənab Prezident özü də yuxaldı. Bu şəhidlərə dedi, yüksək qiymət vermək lazımdır. Və bilin ki, nə qədər bu millət var, şəhidlərə həmişə yüksək qiymət veriləcək. Onların valideynlərinin həmişə gələndə durub onlara yer göstəriləcək ki, şəhid atası gəlir, şəhid anası gəlir. Ona görə sizə bir daha səbir diləyirəm, Allah sizə ömür versin, onlardan qalan valideynlərin, balalarının hamısının yığıncağında, tədbirlərində iştirak eləyəsiniz. Çox sağ olun, var olun. Təqdim eləyəcəm bizim bacımızı və sözü verirəm Münabazıya. Heç vaxt təəssüflənməyin, heç vaxt heyfislənməyin. Alnı açıq, üzü ağ insanın yeri yoxdur. Bax, necə ki, o sinənizdə daşıyırsınız o adı. O cür də olur. Siz şəhid anasısınız. Sözü verirəm sizə, buyurun.
çok sağ olun söz verdiyinizə görə. Hər kəsi salamlayıram. Şəhid sevənlərə Allahın salamı olsun. Şəhidə qiymət verənlərə Allahın salamı olsun. Qiymət verməyənlərə demirəm. Çünki salam Allahın salamıdır. Bəli, salam deyəndə Allah gəlir. Hamının qarşısına, hamıya kömək olsun. Cəmi şəhidlərimiz Allah məqamlarınızda eləsin. Mən deyim, rəhmətə gəlməyiz. Mən giləyəm çox deyilə o barədə, ancaq qayıtını deməyəcəm. Allah məqamlarınızda eləsin, yerlərin cənnət eləsin, imamlara qonaq olsun. Şəhid adı gələndə biz analar, bəli, başımız ucadır, oğlumuzun adının üstlərində şəhid adı var. Ancaq giləyimiz ona görədir ki, yəni mən bala etdirmişəm, mən evlad etdirmişəm, evimin tək çırağı sönüm. Bəli, dörd divardır, bir tək mənəm. Ona görə mən, bəli, danışmağa da söz tapa bilmirəm. Allah şəhidə qiymət verənlərə kömək olsun, arxa olsun. Bir daha bu müharibəni bizə görkəzməsin. Biz gördük, gələn nəsilə qismət olmasın. Heç bir körpə evlad atasız böyükməsin. Bəli, biz Həsən balanın böyüm cənnətdəki üçüncü il dönümünə yığışmışıq. Üç ildir o uşaq ata gəzir, üç ildir ana oğul fəryad edir, üç ildir Həsən gəzir. Dağlarda səsi qalan, torpaq üstündə can verən Həsəni gəzir. O bala, gəlin biz gələcək uşaqlara arxa olaq, bütün məktəblərdə bu tədbirlər gözəl təşkil olunsun. Bəlkü, dünənki məclisə biz məktəblərdən, müəllimlərdən çox razı qaldıq. Çünki şəhədə qiymət verilən yer çoxdur, verilməyən hissə də var. Gəlin onu unutmayaq, onu hamı şan şöhrətlə danışıb, hamını bir cərcədə tutmayaq. Mən bəli, giliyim ona görədir. Bəli, iki yerdə, Sabir məktəbində, sağ olsun müdiriyyəti, sağ olsun müəllimlərə. Hər tədbirdə biz anaları çağırırlar. Mən özümlə danışıram, bəli, bu 44 şəhid anasından. O tədbirlərdə iştirak edirik, bizə çox qayğı ilə. Bizə maddi cəhət lazım deyil, bizə elə bir o təsəlli, bəli, bizi yada salmaq bizim üçün böyük təsəllidir. Bəli, elə müəllimlərin qarşısında mən bir şəhid anası kimi, mən bir körpə bala itirmiş, 23 yaşında, yəni 23 yaşı cavanlıq yaşamadı, körpəlik yaşadı. Yəni onun bir anası kimi o müəllimlərə çox hörmət edirəm. Onların özlərinə də dedim, deyim, Allah həməşə başınızı uca eləsin. Heç bir zaman siz evlad acısı da məhsus. Biz analar görmüşük, ayrı analara qismət olmasın. Bəli, 44 günlük müharibə ərzində 44 savraqadının şəhid oldu. İndi 49-a çatıb. 44 şəhid 44 gündə böyük hünərlər görkəzdi. Bəli, 30 il tapdaq altında qalan torpaqlarımızı erməni işğalından azadlardılar. Biz anaların, yaylıqların düşmən tapdağından başımıza uca elədilər. Mən bir ana kimi şəhidlərimin qabağında həmişə deyirəm, başı eyrən, ruhları şad, məqamları ucu olsun. Dəfələrlə dediyim cümlə ki, çox tədbirlərdə iştirak edirəm və demək olar ki, bütün tədbirlərdə Məleykə xanımın orada iştirakını görürəm. Səmimi etiraf edirəm. Onun dediyi sözlər o qədər qəlbən deyilir ki, mənim kimi insan səmimi etiraf edirəm. İcazənizlə söz verirəm Məleykə xanımın. Buyurun. Çox sağ olun, təşəkkür edirəm. Çox hürmətli və dəyərli şəhid ataları, qəhrəman şəhidlərimizin qəhrəman ataları, qəhrəman anaları. Bəli, çox danışıldı. 44 günlük vətən müharibəsində bizim ölkə prezidentinin və xalqla bir yerdə apardığı siyasət çox geniş şəkildə tətbiq olundu. Amma mən bir məsələni burada demək istəyirəm. Bu günləri biz həqiqətən də anım mərasimindəyik. Amma bugünkü günümüz qürur günümüzdür. Çünki bu günləri Azərbaycan xalqını müstəqil bir vətəndaş kimi yetişdirən və onları bu günləri yaşadan, bax, bu valideynlərin evlatlarıdır, o şəhidlərimizdir. Mən düşünürəm ki, belə bir tədbirləri, heç bəlkə də mənim düşüncəm belədir, bəlkə də burada işlənlər də o təklifə öz rəylərini bildirə bilərlər. Biz dayanmadan, durmadan şəhidlərimiz haqqında
təbliğat aparmalıyıq. Yəni bu o demək deyil ki, biz elə şəhidlərimizin anım günündə, doğum günündə toplaşırıq. Amma bir qismimiz elə olardı, bir qismimiz isə öndə gedənlərdir. Ümumiyyətlə, ictimaiyyət arasında bu təbliğat daha güclənməlidir. Necə ölkə prezidentimiz Cənab İlham Əliyev efirlərdə öz sözünü deyir. Deyir ki, şəhidlər unudulmamalıdır. Çünki o bizim sərkərdəmizdir. Biz Ali Başkomandanın sayəsində biz bu qələbəni qazandıq, zəfəri qazandıq. Bəli, onun ətrafında da bütün xalq birləşdi. Heç mən deyərdim ki, ailələr oldu ki, o ailələrdə, bax, bu şəhid verən ailələrdə oğullar valideynlərinə belə müraciət etmədən Cənab Prezidentin ətrafında getdi, şəhid oldu. Bəziləri əlil oldu. Allah əlillərimizə, qazilərimizə şəfa versin, şəhidlərimizin də məqamın uca eləsin. Necə ki, Allah yanında ucadır. Bugün Həsən Həsənovun anım günündür, 3-cü il dönümündür. Bəli, Həsən Həsənov o anda ürəyindən nə keçirdisə, bəlkə də biz onu bilmədik. Amma Allah Taala ona bir oğul payı verdi. Bugün balaca Həsənimizi ailəsinə yox, xalqa verdi. Əmanət verdi. Biz o əmanətlərimizin qədrini bilməliyik, əsil cəmatımız. Yəni, baxmayaraq ki, o valideyn ona necəsə, bugün dövlətimiz onlara çox yüksək səviyyədə qayğı göstərir. Hansı problemlər varsa qapı-qapı insanları ora göndərir, onların problemləri ilə maraqlanır, o işlərin qurulması üçün onlara kömək olur. Amma cəmiyyətimizin də, cəmiyyətimizə də onların böyük ehtiyacları var. Bax, ona görə biz bir cəmiyyət olaraq, biz bir xalq olaraq bilməliyik ki, 44 günlük vətən müharibəsində şəhid olan o şəhidlərin 24 ailədən, üzr istəyirəm, 12 ailədən 24 nəfər onların evladları qalıb. O evladlara biz olaraq diqqət göstərməliyik. Mən Azərbaycan Respublikası Sabirabad rayon şöbəsi, uşaq şöbəsinin sədriyəm. Baxmayaraq ki, yəni istənilən səviyyədə biz diqqət qayğı göstərə bilmirik. Amma mən bu yaxınlarda avqust ayının sonu, sentyabr ayının əvvəllərində dərsinin başlanğıcı ilə əlaqədar olaraq belə bir layihə həyata keçirdim və idarə heyətinin qərarı ilə biz icraçı bələdiyələri seçdik ki, bələdiyələrin köməyi ilə onlara yardım edək, kömək edək. Heç olmasa onların bir uşaq olaraq qəlbini qaldırmaq lazımdır ki, onlar da bir anlığa hiss eləsinlər ki, bizim bəli atamız, əvvəzi xalqımız var. Belə də oldu. Amma mən hesab edirəm ki, bunu hər yerdə deməliyəm, deyəcəm də. Məndən incimir. Bugün bizim layiqli, belə deyim də, işinə məsuliyyətlə yanaşan ərazi icra nümayəndələrimiz də var, bələdiyələrimiz də var. Amma təəssüf olsun ki, bir neçəsi öz yerində deyirlər bu günləri. Mən onlara müraciət eləyəndə, bax, bu Quruzma Bələdiyəsinin sədri mürmürsündür də, mən səhv eləmirəmsə. Təşəkkür edirəm. Yəni, o uşaq fondunun rayon şöbəsinin sədri olaraq, mən ona təşəkkür edirəm. Bir kəlməmiz, biz düşünməməliyik ki, bura Quruzma Bələdiyəsi baxır, burada şəhid var. Ümumiyyətlə, biz şəhid verəndə tək kəndlər üzrə verməmişdik. Azərbaycan Respublikasının ərazi bütövlüyünü qorumuşuq. Ona görə hamımız, burada bələdiyənin sədri, bəli, Çiçəklidə də olmalıdır, Çəngəldə də olmalıdır, Buğan Gəncəldə də olmalıdır. Mən onları gördüm. Yəni, o yardım edib, köməkli edib, əl tutanlara təşəkkür edirəm. Amma bəzilərindən isə eni sərt cavablar aldım ki, inanın ki, bu bizim xalqımıza yaraşmayan bir şeydir. Ona görə biz bu günləri cənablamalıyıq. Sağ olun, var olun. Mən ümidvaram ki, inşallah bu şəhid ailələri tək dövlət səviyyəsindən yox, biz xalq olaraq. İkinci Qarabağ müharibəsinin qazisi Hüseyin Cavid müəllimə söz verirəm. Buyurun. Mən ilk öncə burada yığışan tədris çalışçılarını bir olalım Allahın adıyla salamlayıram. Və burada olan bütün şəhid valideynlərimiz, istər analarımızın, istər atalarımızın hamısının qarşısında baş əyirik. Qeyd edim ki, biz Azərbaycan Respublikası şəhid ailələri, əlilləri və müharibə veteranları müdafiəsi ictimai birliyinin sədri Cənab Tahir Məmmədov
müəyyən səbəblərdən yolda hadisə baş verdiyinə görə, avtoqaza baş verdiyinə görə gecikdi tədbirə. Amma mən bir müavin olaraq, həmin ictimai birliyin ictimai işlər üzrə müavin olaraq Hüseyin Cavid və Zəfər TV və online televiziyasının redaktoru birinci müavin olaraq burada iştirak edirik. Mən onu demək istəyirəm ki, burada bayaqlarım qardaşlar çıxış elədi, valideynlər çıxış elədi. O vaxtı gəlin birinci Qarabağ deməyək də, birinci vətən müharibəsi deyək. Vətən müharibəsi dövründə Azərbaycan yeni müstəqilliyə qədəm qoymuş bir dövlət idi, respublikaydı. Bir o qədər də iqtisadiyyatı inkişaf etməmişdi, hər bir texnikalar yox idi. Və bunun sayəsində o vaxtı vətən müharibəsində, birinci vətən müharibəsində döyüşən döyüşçülərimiz əli yalan demək ki, onlar ki, o təngindən düşmənə mübarizə aparırdı. Onların o vaxtı böyük bir xülyaları var idi, xəyalları var idi ki, kürə qədər gəlmək. Lakin Azərbaycan xalqının mərd oğulları onları qoymadı ki, arzularına çata və canlarının, qanlarının bahasına erməniləri bir o qədər də irəliyib Azərbaycan torpaqlarını zəbt etməyə imkan vermədi. Və nəhayət 44 günü vətən müharibəsində Müzəffər Ali Başkomandanımızın apardığı düzgün siyasətin və qaldırdığı dəmir yumruğun altında birləşən həmrəy olan ordumuz, xalqımız sahəsində biz zəfərə imza atdıq. Düzdür, Müzəffər Ali Başkomandanımızın apardığı düzgün siyasət idi, ordumuzun məğrurluğu, döyüşkənliyi idi, amma bir şey yaddan çıxartmayalım ki, vətən müharibəsində mənim özüm gözümü şahid olmuşam ki, körpə uşaq səhər tezdən ola başlandın, klokun içinə dürmək yığır. Əmrəliyin, xalqın, nətər deyil, mərdliyi, xalqın ordunun arxasında durması sayəsində qələbə salındı. Mən nəyi xərş eləyərəm? Gəlin vətəni bölməyək. Birinci Qarabağ, ikinci Qarabağ söhbəti olmasın. Vətən vətəndir, müharibə müharibədir. Qazi qazidir, şəhid şəhiddir. İstər birinci vətən müharibəsi, istər ikinci vətən müharibəsi, istər üçüncü vətən müharibəsi, bizim üçün fərq yoxdur. Bu şəhidlər Azərbaycan xalqının şəhididir. Bu qazilər Azərbaycan xalqının qazisidir. Və bu şəhid bu evdən yox, bu evdən gedir, bu vətəndən gedir, bu torpaqdan gedir. Deyir, şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər o vaxt ölür ki, unudulanda. Amma bu cür Müzəffər Ali Başkomandanın qaldırdığı dəmir yumruq altında həmrəy olan, bir olan xalq, mən ümid varam ki, heç vaxt şəhidini unutmayacaq da. Allah təala şəhidlərimizin məkanını cənnət məqamlarını uca eləsin. Şəhidlərə rəhmət deməriz biz. Biz deyərik ki, şəhidlərə salam olsun. Bugünkü tədbirimizdə Quruz Məkənc Orta Məktəbinin şagirdləri iştirak edir. İcazənizlə sözü həmin şagirdlərə verir. Ağırdır. Dözə bilmirik, gedəndən göz yaşımız axır silmirik. Biz sənsiz vətəni artıq neynirik? Sən vətən naminə gedən Həsəni, ruhun şad olsun şəhid Həsəni. Rəsminə baxanda məğrurluq yağır, ürəyimiz dağlanır, ot tutub yanır. Göz helə sən gələn yollarda qalır. Bizi tənha qoyub gedən Həsəni, qisasın alındı, qələbə çalındı. Torpağı şərəfsiz düşməndən aldıq. Amma ki biz sənsiz dünyada qaldıq. Bayraqdan kəfəni geyən Həsəni, ağlama, ağlama şəhid anası. Sənin burada bir balan yatır, vətən uğrunda canından keçər. Həsən adlı bir şəhid yatır, namər cülləsi deydiyi anda vətəni qucaqlayıb ana səslədi. Anasına çatmadı Həsənin səsi, Həsən şəhid olduğu anda. Bir zaman ana qoynunda yatan oğullar indi vətən torpağının qoynunda yatır. Arzunu, istəyi qoyub bir yana, vətən harayının dadına çatır. Atalar çiğnində oğul aparır,
Analar ağlayıp feryat koparır. Şehitler ölmeyip göğe ucalır. Onlardan hatire azlar kalır. Yaralandı nece nece körbe gevleri. Ata tabutuna sığallayır elleri. Feryat koparıp inlettiler göğleri. Ata deyip ağlayan da dilleri. Unutmayak şehitlerimiz gelen. Onların kanının kıymetini bilen. Her zaman onları an yeri bilin. Şehitler ölmeyip, ölmeyip diyen. Arzuların yarım kaldı Hesen'i. Allah'tan cennette olsun sene yar. Mezarın üstüne yağır boran kar. Sen oxu sesinle istedi mezarını. Halkımız unutmaz İcid Hesen'i. Halkımız unutmaz İcid Hesen'i. Ben bugün şehidim, kan içindeyim. Ölüm durup önümde günahım kimi. Yıkılıp kalmışam sengen içinde. Sahipsiz boş kalan silahım kimi. Ben bugün şehidim, ölmemişem ki. Bu şerefli ad verilip bize. Şehitlik en uca zirve sayılır. Hemen o zirveden bakacağım size. Siz de üzülmeyin, ben üzülmürem. Aha öz arzuma çatıram bugün. Torpağın üstünde gezesiz diye, torpağın altında yatıram bugün. Ben öldüm, benden ne kaldı geriye? Bir mezarım kalıp her yanı taşlı. Tozlu çekmelerim kanlı paltarı. He Hesen, bir dağman kaldı gözler yaşlı. İzin ver gözünün yaşını sileyim. Bir daha ağlama şehit anası. Dökme yanaklarına gözyaşlarını. Kalbimi dağlama. Kalbimi dağlama şehit anası. Şehitler mezumdur. Nurdur ziynettir. Susmayan vicdandır. Coşan gayrettir. Ahı şehitlerin yeri cennettir. Ona yaz saklama, ona yaz saklama şehit anası. Şehit mezarları biridir, ocaktır. Vatan torpağında yanar çırağdır. Şehitler ölmeyip diridir, sağdır. Ağlama şehit anası. Ne olar ağlama şehit anası. Allah tüm şehitlerimize rahmet eylesin. İnsan tüm mekan yaradıb Allah. Dağı yer tüm bir dayak teçan yaradıb Allah. Zahirinden bakanda dağ ara insan ara. İnsan görer mi dağı çekilməsə kənara? Hələ ki zirvəsinə dağ var ayaq dəyməyib. Heç kəsin qarşısında nə də ki baş əyməyib. Dağ var külün vurarsan saatlarla başından. Mümkün olmaz qoparmaq dırnaq boyda daşından. Görsənən tərəfidir yer üzündə dağın. Özü boyda dayağı altındadır torpağın. Dağların gururu var, dağların var viqarı. Vətəni qorumağa yox amma ixtiyarı. Dağ insan tək həyatda faili muxtar deyil. Can qurban eləmək də külli ixtiyarı deyil. Canlar fəda etdilər, mübarizlər, fəridlər. Adicə bir torpağı vətən etdi şəhidlər. Şəhidlərdir torpağı vətən edib qoruyan. Onların barəsində nələr söyləyib Quran. Ölü demə şəhidə, Quran deyir biridir. Əbədi cənnət əhli seyidlərdən biridir. Qiyamətin günündə dağlar olmayacaqlar. Onlar toz sənkində olub göyə savrulacaqlar. Necə ki yurd uğrunda süpər oldu canıyla. Behişdə tirlənəcəkdir şəhidlərin qanıyla. Əqidəndən olarsan, sən möhkəm qaydan, daş qopara bilərsən ən möhkəm qaydanda. Amma İmam Hüseyni qana qəltan etdilər. Yandırıb xeydimələrin yerlə yeksan etdilər. Əbəlfəs tək qardaşın yüz yerə doğradılar. 6 aylıq əsrin boynunda oxladılar. O qədər incitdilər əhlini, əyalını. İlahidən çəkmədi bir can xəyalını. Baş gözündən axan qan süzüldü davanından.
zerre mümkün olmadı koparmak imanından. Dağla insan fərqini indi özün seç, özün ara. İndi insafla denen dağ ara, insan ara. Dağı insan koruyur, ne ki dağlar insanı. Dağ yok, insan veribdir dağlar yolunda canı. Torpağın uğrunda əgər ki ölen olmaz, o torpaq çək açmaz, o torpaq vətən olmaz. Söz yok ki, insanların içində namərdi var. İnsan da var, dağ nədir? Dağdan böyük dərdi var. Ey şəhidin anası, sən ey bəxtəvər qadın, qorxursan ki, anasız qalar evladın. Zərrə narahat olma, ümmətin anası var. Bu ümmət anasının nə qədər balası var. Elə anadır, ona nə sərhəd var, nə sədd. İki dünya xanımı, Zəhra binti Muhammed. Xoş oğlunun halına, Zəhra ona vay deyib. Həmin dillə Həsənə, Hüseynə laylay deyib. Zəhra zavin dayanıb, şəhidlər anasına. Balası da əmanət Peyğəmbər balasına. Həzrəti Peyğəmbərin balasıdır Hüseyin. Cənnət cavanlarının ağasıdır Hüseyin. Daha narahat olma ey şəhidim anası. Cənnətdədir evladın, yanında da ağası. Sən də vəna qurban et, can bu vətən yolunda. Pərvanə ol Şəminə, yan bu vətən yolunda. Allah bütün şəhidlərimizə rəhmət etsin.